Keklik gelip pencereni döyecek. Yanacaksan bu hesretin oduna. Bahar ömrün payız donu giyecek. İlme ilme düşeceğim yadına. Bakışların soyuyacak, donacak. Yetim kalıp üşüyecek kucağın. Gözlerine hatireler konacak. Dodağıma susuyacak dodağın. Buza dönüp titriyecek ellerin. Resimler de yad bakacak üzüne. Yarpak kimi soluxacaq tellerin. Səhər akşam görünecek gözüne. Dadacaqsan acısını yoxluğun. Adım tez tez dolanacak diline. Yanakların itirecek şuxluğun. Yuyulacak gözlerinin seline. Kədər, həsrət bədəninə hopacaq. Ağ dən olub düşəcəyəm saçına. Yaş gözündən gilə gilə axacaq. Süzüləcək qəhər qəhər ucuna. Alacaqsan qəm kədəri qoynuna. Deyəcəyəm xəyalımla get yaşa. Bu sevginin ahı sənin boynuna. Ömrünü sür təkliyində baş başa.